Bakı Şəhər üzrə Təhsil İdarəsində də birinci sinifə qəbulla bağlı daxili əmr imzalanıb və tapşırıqlar verilib. Bu barədə 2021-2022-ci tədris ili üzrə birinci sinifə qəbulla bağlı keçirilən onlayn brifinqdə məlumat verilib. Bildirilib ki, şagird qəbulu qaydalara uyğun həyata keçiriləcək, internet çıxışı olmayan vətəndaşlar üçün alternativ qeydiyyat mərkəzləri həm ənənəvi, həm də onlayn formada təşkil olunacaq. Tədrisi digər dildə aparılan bölmələr üzrə müsahibələr üçün lazım tapşırıqlar verilib, müvafiq komissiyalar yaradılıb. 27 aprel, yəni sabahki tarixdə saat 11:00-da ərizələrin onlayn qeydiyyatı başlayır. Proqram təminatı aktiv olunur. Həmçinin 29 aprel saat 11:00-dan etibarən deməli, tədris Azərbaycan dilində aparılan bölmələr üzrə məktəb seçimi, tədris rus dilində aparılan, tədris üzrəsən digər dillərdə aparılan bölmələr üzrə müsahibələrə yazılma mərhələsi aktiv olur.